Nəyimə lazımdır göz yaşın sənin? Sən qədrimi sağlığımda biləydin. Onsuz da ömrümə kəsildin qənim. Gərək göz yaşımı onda siləydin. Bu dünyaya qaçdım sənin əlindən. O dünyada mənə bir gün vermədin. Boğaza yığıldım zəhər dilindən. Könlüm alıb bircə çiçək dərmədin. Peşmançılığın çox gec oyanıb. Gəlib dayanmısan başımın üstə. Sağlığımda bir gül belə qıymayan, çiçək bağlatmısan hətta bir dəstə. Elə bir qəhqəhə çəkərdim inan. Qəbirdə yatanlar dik atılardı. Qədri bilinməyən hər gözəl insan burada yatmağına peşman olardı. Çalış qəbrim üstə bir daha gəlmə. Baxma ki ölmüşəm, bağışlamaram. Elə dağ çəkmisən yazıq qəlbimə. İki əl yaxanda ömürlük varam.